Bayraq ən ali dəyərdir. O, ən uca yerdə olmaq üçün düşünülüb. Tarixi barədə düşünəndə, qədim dövrlərdə hərbi qüvvələrin başında bayraq olması fikri irəli sürüldü. İlk bayraq döyüşən iki hərbi qüvvəni bir-birindən ayıran, fərqləndirən nişan idi. 12-ci əsrdən başlayaraq isə artıq bayraq rəsmən ölkələrin dövlət atributu kimi qəbul olundu. Ona and içdilər. Onun uğrunda döyüşə atıldılar. Döyüş zamanı qələbə qazanılanda da ora ilk olaraq bayraq sancılır. Necə ki, tarixən qələbələrimizdə bu olub. İşğal altında olan torpaqlarımız azad olunanda ora bayraqlar sancıldı. Ali baş komandana məruz olundu. Xalqın döyüşkən oğulları o bayraq sancılmasını qan, zəhmət bahasına, ölkə isə illərdir aparılan yüksək döyüş hazırlığı, daxili və xarici siyasət hesabına həyata keçirir. Qələbə ruhu bütün ölkə boyu yayıldıqca insanlar evlərdən, yolların kənarında, məhəllələrdən bayraqlar sancırdı. Bu çox xoş idi ki, qələbə, döyüş ruhu təkcə döyüş bölgəsində deyildi. Hər kəsin evində, günəşin doğulmasını izlədiyi pəncərəsində idi. Amma həmin pəncərədən baxanda bayrağın əzəmətli rənglərinin solmasını da görmək lazımdır. Bir baxın, təbii ki, bayraqlar parça materialdan olduğundan günəş, külək, yağış və s. təsirlərdən rəngi solur, əzəmətli görünüşü dəyişir. Buna görə bayraqlar dəyişmək vacibdir. Amma şəhərdə gəzərkən bunu görmürük. Gördüyümüz, bax bu cür solmuş, cırılmış bayraqlardır. Bəziləri evlərdən asılıb. Bunun məsuliyyəti həmin o vətəndaşındır. Bir də var, bax bu cür küçələrdə, yolların kənarında, dirəklərdə olan bayraqlar. Bu məqamda isə məsuliyyət bayraqların asıldığı rayon rəhbərliyində təmsil olunan rəsmi şəxslərin üzərinə düşür. Qələbə ruhunu yaşatmaq üçün asılan bu bayraqlar vaxtında dəyişilməlidir ki, bu xoşa gəlməz mənzərə yaranmasın. Axı, bayrağın dalğalanması, yüksəklərdə olması üçün insanlar canından keçib. Vətən uğrunda şüarını əlində bayraq etməklə torpaqlarımızın bütövlüyü uğrunda döyüşə atılıblar. Allah bayraq qiymətli şəhidlərimizə rəhmət eləsin.